Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyn TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimi sizlərin qarşısındayım. Son bir həftə olar, mən qısa metrajlı videolar çox az çəkib paylaşıram. Mənə zənglər gəlir ki, Maksud Mahmudov, bəlkə mübarizə fəaliyyətini dayandırmışsan, əzləyicilər, əz Hüseyn TV izləyiciləri. Mən gərək ölüm ki, mən bu şərəfsiz rejimlə mübarizəni dayandırım. Nə qədər mənim canım sağdırsa, nə qədər bunlar özləri məni vurub öldürməyibsə, mən həmişə sizlərin qarşısındayım. Hə, izləyicilər. Biraz problemim var öz məhkəmlərimlə bağlı. Ona görə gec-gec çəkilişlər edirəm, amma bugündən start verildi. Mən bu günləri YouTube portal saytında gördüm ki, tarix hələ yazılıb belə bir başlığından ki, tarix Tolikin, kişi qırığı, tarix Əliyevin ad günü, tarix Əliyevin dəbdəbəli bağ evində. Mən istəyirəm əvvəl bir dənə videonu qoyum, bir baxır. Bəlkə də baxmışsınız, bəlkə də yox. Mən, kimin nəyi var hərənin özünə qismət. Mənim bugünkü çıxışım, ona aidiyyatı da Tolikin dəbdəbəli bağ evinə aidiyyatı deyil. Mən istərdim bir sizlər də baxasınız əzləsə. Sizlər baxıb tapın bir dəqiqə. Sonra oturaq. Bir baxın. Deməli, bu Tarix Əliyevin bağ evi, səhv eləmirəmsə 42 yaşını qeyd edir. Dəbdəbəli, belə təmtərahli. İş bunun bağ evindən deyil. Prosta mənə bir şey maraqlıdır. Qoy bunu bir izləyir. Deməli, burada kişi qırığını kişi qırığı təbrik eləyər. Bir momenti mən burada tutdum. Deməli, Papa Rosa, Murad Dadaşov. Tolika kimlər təbrik eləyər ki? Yenə o da bir xəstəliydi. Mən onun həmin cinsə azlığı olmağına rişxənd eləmirəm. Hə, baba, Papa Rosa burada bir fraza işlədir bunu ki... Aha. Deyir, hədiyəmizə görə doğma xəzərimizin baş direktoru Karoçik Papa Rosa'ya minnətdarım. Prosta maraqlıdır, Papa Rosa. 101 dənə, bax, mən bu momenti tutdum. 101 dənə qızıl gül göndərmişəm. 101 dənə. Boşa düşmədim. Tarixdir. Tarix Əliyev. Bu zənə zatdır ki, yoxsa gəlin zatdır, qız zatdır. Sən ona sarı qızıl gül göndərirsən. Buradan bilinir ki, tay-tayını tapar. Elə Tolik də sənin kimi Murad Dadaşov götün dalayadır. Üzr istəyirəm əzləyicilərdən. Hey, Murad Dadaşov, 101 dənə qalan skleroza səhv eləmirəmsə, mən Bakıdan çıxanda biri 5 manat idi. Bu da eləsin 550 manat. Oğraş gedə, gözü ilə görən oğraş, şov biznesin baş tutanı. 505 manat qızıl gülə verincə, 200-ə yaxın bir tortu, şokoladlı tortu düzəldincə, pidir. Həmin o 500-ü böləydim iki yerə, verəydim birini şəhid ailəsində, birini qaziyə də. Niyə eləmirsən? Hə, oğraş gedə. Tolik kimdir ki? Heç kim. Uzun sözü var. Nikto, nikak, zavud. Heç kim, adı da heç nə. Sizlər belə şərəfsiz uğraşlarsınız da. Çıxıb YouTube-a da qoyursunuz. Altdığın belə yazırsınız ki, Tolikin dəbdəbəli, bağ evi. Ortaya sual çıxır. Tolik, sən kimsən ki, sənin dəbdəbəli bağ evin olsun? Sən tibb elmləri doktorusan, ya nəsə bir icad eləmişsən, işte belə dəbdəbəli, sağlığa qismət ha. Mən deyəcəm hardandı. Dəbdəbəli bağ evin, qəşəng evin, sən bayram nurludur.
Nujeli bizim bəzi kişilər sizlərə meyl edir. Vallah, Robinson olub meşədə yaşasam, sizlər gəlsə sizlərə meyl edəmərəm. Prosta adam oturub fikirləşəndə ki, sizlər efirlərdə qazilərə telefon, iPhone telefon verəndə müharibə vaxtı pulu hardan götürürsünüz? Və yaxud bu dəbdəbəli evləri hardan tikdirirsiniz? Mən bilərəm ki, mən bəli iş adamı olmuşam. Yəni, mən gözüm açandan nə iş adamı, yalvarıcı olmuşam da, belə götürək. Nujeli, mən illərlə işlədiyimi, yığdığımı siz bir 5-6 ilə dalınızın hesabına qazandınız. Bax, mən bu videoya baxanda, o ki, deyir dizə efillərdə, hə, bizə pul göndərirlər, biz də qazilərə yardım edirik. Hayf, deyirəm, hayf, ya Azərbaycanlardan kənarda yaşayan iş adamları ki, Tolikə, Bayram Nurikə, Nurluya pul göndərir ki, qazilərə payla. Görən, sizə o pul göndərənlər olar idi ya. Onlar bilirlər ki, siz göçsünüz, çox üzr istəyirəm bu izləyicilərdən. Yoxsa yox. Mən faqla deyirəm də, yalan demirəm ki. Əgər belə təntərahlı bağımın varsa, qoy mən sənə deyim haradan qazanmışsan. Moskva xəyal. Qabaq Sabunçu rayonunun baş əməliyyat Uqalonovski idi. Səs yazıları da var məndə, çoxdur. İndi Moskvadadır. Deyir, günlərin bir günü Yasamal rayonunda bir oğru hadisəsi olub, deputatın evinə aparıblar. Həmin cavan uşaq deyir, bizdə də işlə keçirdi. Tolik eşit, yadıva düşəcək indi. Deyir, bunu tutublar, Yasamal tutub, deputatın evinə oğruyanı, tutub Yasamal. Deputatın evindən 33 min manat pul aparıb. Deyir, bizim ərazidə söküb dağıdırlar. Gəldi bunun yanına, deyir, 17 yaşında uşaqdır. 3 gün deyir, deputatın evinə oğrayıblar. Deyir, sual verdim ki, ay bala, bunu Seymur deyir, səs yazısını qoyacaq, addəni həmin artistlər üçün qoyacaq. Deyir, oturublar, 17-də döyləsidir, nə söyləyir, yaxşı da öz şeydən girir bu pəlbalacı forçikalardan. Deyir, rəis soruşur ki, ona, ay bala, neynədin sən bu 3 günə 33 mini? Deyir, 10-20 mini Tarix Əliyevə verdim. Sevil Sevinç bacılar var, xoşuma gəlirdi. Köhnə Abşeron var, indi adı dəyişib dəniz qıranında. Otelə deyir, ikisini çıxartdım. Bazlıq elədim. 20 min amma tarixə verdim. Üzləşmə keçirilir, üzləşmə vaxtı tarixi də gətirirlər, bu Toliki. Sevil-sevil batısını da gətirirlər Yasamala. Seymur deyir, bu olan şeydir. Uqalonoz. Deyir ki, tanıyırsan bunu Sevil-sevincə. Qaylar yalandı da. Uşaqdı, cavad uşaqdı da. Evli də, damuşnikdir, ev oğrayandı. Deyir ki, polis əmin, sözlə deyir. Əgər mən yalan deyirəmsə, qoy bir adam Sevinç bacılarını başqa otağına soyundursun, onların intim yerinə baxsın ki, birində kəpənək şəkli var, birində doğuşan. Deyir, 20 mini verdim Tolikə, sonra aid olur ki, aid olur. Cinayət materiallarında da var Tarix Əliyev. 8 min sən özünə götürmüşsən. O şahsın o iki dənə soskaları 12 minə dolara çıxarmışsan. Bax, indi dəbdəbəli bağımində şar bıraxarsan da yuxarı. Sən bilsən ki, mən faktlarla, sübütlarla danışıram. Mən bir daha deyirəm, kür bizim səhnələrin başına ki, sizi kimi göttər, sevil-sevinç bazıları kimi soskalar çıxır mavi ekrana və bizim cavanları körüyür. Kür bizim səhnələrin başına ki, sizi kimi göttər, qeyrətdən, namusdan danışır. Xoşqədəm kimi şortular yalandan ağlayır, ged ağlayır,
Gelir ya kimisə tapdırır, gətirir, deyir, tez ona iğnə vurun, güya ki, onun nəsə olur. Bax, sizlər, toyluklər, sizlər bayram nurlular, sizlər röyalar, ay günlər, sevinç sevillər, o qədər şortlar varsız ki. Nəyimiz var, özüzə qismət. Mən buradan çıxıb paxıllıq üçün demirəm. Onu mavi ekranlarda göstərib, olmayanları, qolu kəsi, ayağı kəsi, canlarını 2-ci Qarabağ döyüşündə qoyan qazilərə, şəhid ailələrinə baxmada hələ bir gözlə baxır. Siz götünüzün hesabına qazanmışsınız, biriniz filan yerinizin hesabına qazanmışsınız. Qadın müğənniləri, mən həmişə deyirəm, bağların baseynlərində, otellərin otağında, saunaların parilkalarında, oliqarxların maşınlarında bunları qazanmışsınız. Nə demək istədiyimi bildir. Yaxşılarından uzaq, şov biznesin bir-iki dənə kişisindən başqa, hamımızın da, mən ölüm, həm Boris Maysevi keçmişsiniz, həm də Filip Kirkorovu. Ta ki pul olsun, dalınızı da döydürə-döydürə efillərə çıxırsınız. Ayıbdır. Rajzenin çox gözəl. Hər bir şeyin çox gözəl. Otur bir arxava belə bax. Ay bu Manaf Ağayevlər, ay bu Toliklər, ay bu nə bilim. Özünüz bilirsiniz də, yüzdən irağlar. Düzü Manaf yüzdən irağı da elə. Manaf da elə onun bir tayıdır. Bir keçmişinizə baxın, kim olmuşsunuz. Və baxın o evləri, o pulları, o hardan qazanmışsınız və necə qazanmışsınız. Sonra çıxın, fors eləyin, acıq verdirin, olmaz. Bəlkə də bugünkü gün balaca 12 kvadrat evə həsrət olan qazilərimiz var. Bəlkə də bir bu günlər adi bir otaq, mən Xruşovka dedim də, bir otağı saysan 12 kvadratdır, onlarda nə ayaq yolu, nə koridor sayılmırdı. Bəlkə bugünkü gün həmin bu 12 kvadrat bir otağa nə qədər şəhid ailələrinin balları, valideynləri həsrətdir. Sizlər göt uşağı göt, nəyiniz varsa saxlayın sizlə. Ondursa bizim şov biznesi yox, bizim şov biznes cırıq biznesdir. Bunu hamı bilir. Əgər Papa Roza, Murad Dadaşov bir kişinin adı gününə ki, 101 dənə sarı qızıllı göndərir. Kılamda bizim efirlərin başını. Sağ olun, gözəl Hüseyin TV izləyiciləri. Thank you.